Maşallah maşallah, yine su, mene su deryamızda. Əmü derya, maşallah. Assalamu aleyküm, assalamu aleyküm. Bizə uzaqdan güzel turabına salamız. Sağ olun, salam olmasa. İnşallah bugün 27 iyun və nəhayət Əmü deryanı boyudamız. Bugün Əmü derya su dimcillere bakıp yaptık. Köp. Tüfələm, göz deyməsin. Maşallah. Gəp burşun kenəməz dərəcədə. Su köpə ekdikən, ilahim köp bula versin, dekansil qanımız. Yaxşı bula su kan deyəm edərədə sonra abunə salamız. Cüdə xəm köp bugün. Yəni. Maşallah. Bir dənə kasa çıxılayıq basıqamız abunə salamız. Pagodam zor boturdu, şamal boturdu, istəməz. Nəvər daim bir dəmal odun kim? Əmü deryanı boyundamız Türkül tümənindən özlərimizə Xarəzm vilayəti Xanqa elinə ötədən panton köpürdəmiz, temir köpürdəmiz, köpürümüz elimizə xizmət qıbdırdı. Əmü deryada cüdə xəm su köpünə. Gəp bu şunun kinəməz, əcəb təzlə qıbdırdı.